ölümündən doğular. Biz vətən məzlumu el aşıqı sülh əsgəriyik. Biz vətən namını ölsək, illərdən bilirik. Skaftor olaraq vətənimizi qorumağa daima hazırıq. Sovet rəhbərliyinin Qarabağ məsələsi ətrafında apardığı anti-Azərbaycan siyasəti nəticəsində Azərbaycanda anti-Sovet xalq hərəkatı təşəkkür tapdı. 17 noyabr 1988-ci ildə Bakının əsas meydanı sayılan Azadlıq meydanında Azərbaycan xalqının uzun müddətli mitingləri başladı. Milyonlarla insan meydana toplaşaraq Moskvanın anti-Azərbaycan siyasətinə qarşı çıxdı. Dekabrın əvvəlində mitinglər SSR-nin daxili qoşunlar tərəfindən dağıdıldı. Moskva Azərbaycan xalqının milli azadlıq hərəkatını qarşısına ala bilmədi. 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikasının adından Sovet və Sosialist sözləri çıxarıldı. Naxçıvan adından Sovet və Sosialist sözlərin çıxarılması müstəqilliyimizin qazanılması yolunda çox böyük tarix oldu. Bununla ümumi lider edərək milli dövlətçiliyimizin dirsəşir sıramətində iş boş artmaqdır. Uzun da Heydər Əliyevin sədrliyi ilə keçirilən həmin tarixi sessiyadan sonra Üsyancı Bayramın dövlət rəmzi kimi qəbul ilə əlaqədə təşkil edilir. Üçrəngli bayramın bərpa olunması barədə qərar çıxaran sessiya onun dövlət bayramı kimi qəbul edilməsi ilə əlaqədar Azərbaycanın Ali Soveti qarşısında vəsalət qaldı. Beləliklə, milli dirsəlişdən milli tərəqqiyə doğru uzanan tarixi yolun başlanğıcı qoyuldu. Od rəkliyəm, od nəfəsli diyarımsan, ocağına canım qurban Azərbaycan. Əzil sən də əyilməyən vüqarımsan, bıçağına canım qurban Azərbaycan. Savaşlardan alnı açıq çıxan zaman, tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçası əsir qalan, torpaqda canım qurban Azərbaycan.